Salam Melek. Salam Melek'im, sağ olun. Yemeği ne var mısınız kardeş? Yemeği her şeyimiz var. Dakika her şeyiniz var. Var. Yaxşı, onu da belirle. Söz danışıram axı. Bu. 1, 2, 3, 4, 5. 5 nəfəri qəşəng. Noxud kebabı getirirsen böyle kızarması. Biri elə belə yüngül varı orta kızarmış olur. Noxud kebabımız yok. Kardeş, eşdirsən, səhər-səhər gəlmişik. Elə kakras isin içərik. Bəli. Bizə oradan qəşəng bir dənə haşıl getir. Üstünə bəhməz. Yox, bəhməz yox. Bal vur getir. Getir. Balla haşılımız da yok. Haşıl yok. Yaxşı, get bizə adama yarım pors əvəlik sıfı. Əvəlik sıfı. Əvəlik sıfımız da yok. Ara yoktu, yoktu. Da nə oldu? Get adama bir pors. Quymaq gətir ye. Quymağımız da yoktu. Bir dəqiqə deyəm də, bir dəqiqə. Bu nədir? Bir düzəməlli yeməklər deyin də nə? Eşlisən məni. Aksakal, bu gədən sifətimi atanış gəl. Bu eyib yağıb deyil. Ayaq bir el arıq. Gədə eyib yağıb babalar ha. Başın qaraq. Eşlisən. Aş var sizdə aş. Aşımız var bəli. Aş var. Eşlisən. Şükür, şükür. Biz bu qəbələdə qəşək gənc aş olur. Bəlkə yiyək biraz. Qəbələdə gənc aşı da gəzir. Fəlakət tıfaysan sən. Olur sana xəbərim nə var. Eşlisən. O aşın üstünə kərə yağı vura bilərsən. Sən kərə yağı. Hə? Bəlkə də kərə yağı versin təkcə yiyək. Hə, xarab olub qalacaqsan dağın başında kərə yağı yiyər adam. Ondan qulaq as. O kərə yağını umazla qat. 1, 2, 3, 4, 5. Elə bir dənə ver mən yiyəcəm. Umazımız da yox. Hə, nə oldu elə məsbəyəxdən mən deyirsən hər şey var. Nə soruşuruq yoxdur bu. Belə restoran olar qardaş. Onda belə eləyək də da nə eləyək? Heç nəyiniz yoxdur. Bir skavorotkanın içində qəşəng pomidor yumurta ilə 5 nəfəri oturaq burada yeyək. Bastır. Pomidoru çaxalsın. Daxtalsın. Sərək nə? Bu nədir? Belə şey yox. Bu sifətim onu tanışdır. Bilmirsən kim? Yox. Gəlib burada işləyir. Vəziyyəti pisdir, gəlib burada işləyir. Hədi yaxşı. Bu bizim qulmandır. Ama ses ver görüm ha. Ay kardeş ses ver onu. Bu efire çıkıyor be bu kurmanın. Onun yanında olan. Heh, o da. O da sonra bir iki nefer yanında var. Olan o destekin nezir. Niye abrelerdi sizi? Gördün. Destekten o hadiseden sonra ki o 500 bin manat ki vermelidiler. Hələ bir getir çıkarmıyorlar. Vermirlər. M'de yandıran o bütün nöhün vermirlər de nöhün. Bir dakika. Pulu vermirlər yoksa nöhünü vermirlər? Nöhünü vermirlər. Yox, pulu vermirlər, nədir nöhün, pulu vermirlər, nöhünü verirlər. İlqar müəllim, sizə qurban olum, dərd tapmışam, xəstəlik tapmışam, arvad məni öyə, eşiyə buraxmır. İlqar müəllim, İlqar müəllim, olar ki, mən sizə elə promo İlqar deyib? Yox, olmaz. Hər halda efirdəyibiz. Hə, mən... Buyurun, yaxşı, yox. Nə oldu, sonra mən bilirəm ki, aparlarsa... Keçən dəfə getmişəm həkimə, mə yoxladı, mə oradan keçirtdi, aparatdan keçirtdi, mə qayıtdı ki, sən algirqorik Vijgros xəstəliyi tapmışam. Nədir? Hoppa. Ölləm. O da nədir? O da nədir? Dilim çat-çat olur. Quruyur çat-çat olur danışmaqdan. Əndə yoxsa uzunla? Əndə də olur uzunla da. Kvadratda elə bir ki, kletka çəkmişəm. Marskoy boy oynayırlar. Marskoy boy oynayırlar, bəli. İlqar müəllim, məyə aparırlar meşəyə. Bunlar məyə maşinliklər. Məyə... O muskadan məyə verir. İlqar müəllim, məyə apardılar meşəyə. Ay gəldi mənim dalımca. Gördüm ay gəlir, dedim ben ayrım kül başıma, ayqılman qaç. Qaçdım çıxdım qoz ağacına. Ayda oturup meyve gözlüyün aşağıda. Aşağıda. 10 gün kalmışam koz ağacında İlqar müəllim. Axırda meyve ildırım vırdatdı yere. Ve ben ne ayırım, ve ben neler eləyim. İndi üzümü tuturam size. Ay tuttu sizi. Bəli. Ay meyve efir deyə canlı yəndi. Her şey danışmayalım da. Düz maraqlı yerler onu görür. Mənim özüm maraqlı geldi. Yaxşı, eyb yok, problem yok. Sonra ne oldu? Üzümü tuturam size. Sen de özü tutursan meyve. Mən xayiş edirəm, Zeyvurun Şəmi deyil, Şoşu deyil, o birisi deyil, bu birisi. Mən pulumu verirəm. İndi nömrəsini siz bilirsiniz, zəng edin, biz birbaşa efə qoşaq, problem yox. Yox, məndə kontur yox deyə, siz yığın da o. Lax, siz o. 500 min manatın məsələsidir, hə? 500 min manat, canlı yayım, xayiş edirəm, mən burada oturub gözləyirəm. Eybi, öndü mən redaktor Sevincə deyirəm, hər halda bizi əlaqə yaratsın, problem yoxdur, biz birbaşa oyla danışaq. Buyurun, zəhmət olmasa, mən ölürəm. Sevinc, zəhmət olmasa, Şəmi ne yoxsa Şöşü ilə? Şəmi müəllim, əsas Şəmi müəllim, Şəmi müəllim. Mənə hədəliyirlər, hələ qorxu gəlirlər mənə. Mənə öldürəcəklər, mən biləm də, öz günümü biləm. Zəhmət olmasa əlaqə... Sevinç, hə, əlaqə yaradır. Bir dəqiqə, bir dəqiqə. Şəmi iddə. Alo. Bəli, İlqar müəllim, mən sizi salamlayıram buradan. Hər vaxtınız xeyir. Buradan bütün tamaşaçılarınızı hamısını ürəkdən salamlayıram. Hal-hazırda mən Bakıda yoxam, Qəbələdəyəm, Tufandağdayam. Şəmi müəllim, bu dəqiqə Qılman həkim də bizimlə bir yerdə studiyadadır və o iddia edir ki, siz ondan həmin o hadisələrdən sonra, o əməliyyatdan sonra 500 min manatını verməlisiniz, amma indiyə kimi pul gəlib çıxmayıb. Bildiyiniz kimi, burada ilk Avropa oyunları ilə bağlı bir konferansdır. Burada xarici vətəndaşlarla oturmuşuq. Deməli, iyunun 12-sindən 28-sinə kimi keçiriləcək ilk Avropa oyunları ilə bağlı burada qəşəng bir söhbətlər eləyirik. Elə yeriniz məlum oturub, pomidor yumurta yeyirik burada. O ki qaldı, o ki qaldı. O qılmanın oradakı ittihamlarına
Mən buradan bütün bax bizi izleyen Azərbaycan xalqı qarşısında, yəni söhbət 9 milyon 500 min 549 nəfərdən gedir. Onların qarşısında mən sizə deyirəm ki, o qılman böhtən atırma, onun danışdıqlarının hamısı yalandı. Belə buradakı xariciler də təsdiqləyir onu. Qılman gəlib sən oradan qıdıracaqsan. Ona görə də mən çox xahiş edirəm, çox xahiş edirəm. O qılmanı göndərin qəbəliyə, standartlayam. Bəli. Gəlsin bura, mən onun pulunu burada verirəm. Mən sizə söz verirəm. Bəli, sən müəllimsinə söz verirəm. Oldu şəhər mən, minnətdaram, çox sağ olun. O hər halda danışdı. Qaçmadı, telefonu götürdü, cavab verdi. Deməli, əgər bu cavabı veribsə, deməli bu pulu qaytaracaq da sənə. Mən gedib ölərəm, dağda qalaram. Nə Allah. Yox, əgər ailənin əlindən meşədə qaçmışsa, ildırı vurub öldürməyibsə sizi. Allah get başla bu tərəfə. Bu nə tərqılmanı oxşuyur fikirdir. Havada da. Öfürəm, gedim pulumu alım. Sən bir də qonaqlıq verəcəm İlqar müəllim. Bax, qəşəng qreçka üstündə qəşəng o qulyaşı ilə azadı ilə 500 min. Hə, bunun başı çatmır. Ay, bu hansı risk eləyib, çıxıb orada efirdə bizi biabr eləyir. Dur, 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 bax. Ay, bir variantlar fikirləşmək lazımdır, bir ağıl işlətmək lazımdır. Qılman gələcək, nə edəcəyik, nə qayıracaq? Bu 500 minin qabağında nətər duracaq? Bir fikirləşin, bir bunun da qabağını az içəridə oturmuşaq. Yəni gələb beynimi xarab edir, tifoysan, görmürsən çöldə qar yağır. O çölə yağıb içəri yağmayıb axı. Nə olsun çölə yağır, mənə çöldə bahar kimidir. Beynimi xarab eləmir. Bir variantlar tapın. Tapdım, tapdım. Deməli, nə edirik? Ma 41-45-in çaxırını tapa bilərsiniz. Qulaq as, tələ qulaq as. İndi fikir gəlib deyə qaçacaq, gözlə də nə. Bu deməli, bu 41-45-in çaxırını tapırsınız. Sonra şirin, o qarın altında bənövşə olla, bənövşə təzə. Ondan tapırsan sanma. Sonra ma, sən nə lazımdır? İlan zəhəri lazımdır. İlan zəhəri, gürcənin zəhəri olsa daha yaxşı olur. Bu gürcənin zəhərini, ilan zəhərini qatırıq. Bu bənövşəni də əzirik, qatırıq onun içinə. Sonra bunların hamısını yığırıq balona. Balona. Yığırsan balona, sonra bu xamırla götürürsən, bunun ağzını bağlayırsan da. Onu 40 gün qaranlıqda saxlayırsan, qarışdırırsan, çalxalayırsan, bu zəhərli olur da, başa düşdün nəhəri. Sonra elə bil ki, bu qılman yoxdur. Qılmanı çağırıb deyirəm ki, bu mikroblara qarşı müalicəvidir da, başa düşdün müalicəvidir. Bunu elə bil, əylif içəndə, lomla qoyuram təpəsini olur. Nətədir? Bizə qulaq asırıq və yaxdırmaq, nə ilə qulaq asırıq bunu? Yaxşıdır, pisdir sən canım, yaxşıdır, pisdir. Sala köt, lomla vurub öldürməli olsa, elə gedib mən onu lomla vurub öldürərəm. Nə gidiz vaxtımız alırsan? Doğrudan iyə, hiç ağlıma gəlməyib iyə. Variantlar fikirləşmək. Doğrudan lomla vurub öldürə bilər iyə, ağlıma gəlməyib. Tapdın! Gəldi! Xoşma gəlməsə töpür üzümə, neynirəm? Gedirəm qılmanın yanına, gedirəm qılman gerək, xizəyi də sürək. Güney qaşanı necə lazımdır, ədəbər kəmla. O sürünü mən sürürəm, hələ giz gizəyir, nöhün, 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 hələ azlar nöhün, dər nöhün. Reskitorumuz xizəyə, bum, girəcək ağaca, nasmə? Bunu ne deyirəm? Öldürəsən. Öldürəcəm. Yaxındır. Sən nə vaxtdan xizəy sürən olmuşsan, Nə vaxtdan? Şəmi, mən xizəyi sürəndə siz aradaydınız. Xizəyi ilə bir oyunlardan çıxıram, Sağa, sola. Adım yazıram, Şirin belə gəldi, belə getdi. Dedim, mən 10 dəqiqə vaxt ver. Qılmanın qanlı mayxasını gətirim sizin üçün. O, niyə? Çox, dur, mən razı. Öldürəsən qanlı. Alan öş, öldürmürəm, olurum sən. Bana get, taftım, taftım. O xizəyi sürə bilmir, hara gedir. Ayət, bəl, çöl bürəcək, qoy öldürsün, geçsin, yatsın. Taftım, taftım, lomla yox, balta ilə vuraq təpəsində. Sən də xanlar. Tamamıyla. Kreditiniz adınıza vaxtı-vaxtında. Buyur, mava, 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 Şəmməlim, Şəmməlim. Səyə qurban olaram, Şəmməlim. Yaxşıdır, qılmam. Yaxşıdır, yaxşıdır. Nətər, boyum çatmadı. Nətər, Şəmməlim, bək gəlmişsiniz, mənə növ xəbərləmişsiniz. Mən bu qarın çölündə qalmışam, o ayına gedirəm, bir ana gedəm. Nə deyim də? Əladır, qılmam, əladır. O televizorda danışdıqlarından sonra, o biabr elədiklərindən sonra əladır, su terdi başı. Özə görürsən ki, xanımdan burada mən ciddi söhbət edirəm. Gəlmirsən ki, niyə terdin, niyə terdin? Nə olur da? Şəhəm mənim, səhə qurban olun, mən nağar maliyyəm ki, mən. Nağar maliyyəm. Özə xanım deyəndə ki, bu qız var, ha? Ağzıma Özür istəyirəm bu şərabanı. Bəli, bəli, buyurun. İran tərəfdən döyürsünüz. Bəli. Bax, sən o qohumların qasımlılardan döyür. Yaxşı bu qohumçuluq yeri döyür. Burada mən ciddi söhbət edirəm. Sən də gəlmirsən burada qohumluq belə qohumluq elə. Özü də yaxşı adıma düşdü. Sən o 500 minin bizdə yuxarıda deyil. Gəl bir pulunu götür, bir qolunu çək, bir taraq da bu söhbətləri. Əbə, verin də, Şəmməlim, vermirsiniz axı. Bir dəqiqə, bir dəqiqə, üzr istəyirəm. Doktor, olar ki siz mənimlə bir dəqiqəlik 23-cü otağa qalxasınız? Nühüm qalxmıram, əlimizdə diyor. Gəl o pulunu al, ondan sonra get, hara qalxırsan qalx. Şəmməlim, səhə qurban olun, pul qaçmır ki, bir dəqiqə deyən onda, nə olur? Puldan vacib şeylər var, görürsən, xanım mənə otaq açmək ki, vacib sözü var. Ay, qılma, iki dəqiqəli şeydir, mən iki dəqiqəli onu verim, ondan sonra get xanımdan qalx, hara qalxırsan. Şəmməlim, sizi tələsdirmirəm ki, olanda verərsiniz də. Qovumuz qalxaq, deyəmək. Buyurun, buyurun. Bəlkə nəsə vacib sözü var.
Ay, elə bir neçə aydı bu dörə, 500 min, 500 min, 500 min deyən. Ay, məməm, məməm. Bir an eləmə, aşağını eləm, biraz aşağını eləm. Şərə bana. Can. Sən can üçün can deyən dilvə qılman qurban olsun. Bakıya çatan kimi, o beli şallı arvadı qoşuyram, Allah'ım sən. Özüm dolan sən bölün şalı. Bağla da həməyə bölüvə nə? Nədir o? Nədir o? Maşın alacaqsan mənə. Nöhün almıram. Hansını? Bu, a bu, maşın yoxdur bu. Land Cruiser Cherokee, ondan alacam sən. Hansını? A bu, qalınban yoxdur, qalınban, Mercedes qalınban, ondan deyirəm də. Qalın. Nədir o? Milyonerlərin sürdüyü maşın. A, nöhün almıram, əlimizdədir, milyonerlər sürər maşınla, nə qədər. Elə, elə. Bir yana vurma, bir yana vurma. Aşağı ilə qıdırım gəlir, ha. Ay, köpək bizə. Buyur, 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 buyur. Bak öz ərvəd, gör bizim verdiyimiz pulları gelip Tufandağda kimlere harcayacak? Ev yok bunlar, ev yok, ev yok. Ben sen Tufandağdım, sen de bak. Tufanın yok, onun başına oyun açmak lazım. Yarın lan, lan, pulu vermişik. Buyur, buyur, buyur. Gel, gel, gel. Mənim öyümə gör kimler gelip, mənim öyümə gör kimler. Hoş gelmişsiniz, ne dersin? Ya mənim pulumu nöhüm vermişsiniz ki, mühü da götürüm aparım o dağların koynumda sıra açın. Ne kadar nöhüm vermişsin? Verdiğimiz pulları al. Buyur. Kızlara karıştırırsan vermişsin. Bir de Diyani bu haradan gel çıkıp bura bu video. Ne diyor kızlara söz versen Şoki, Mroki, Kalimbacı, bu nedir böyle? Aa, sen canın için mənim boğumum değil o. Sen canın için mənim boğumum da o. Sen kardeşim bir sen ne olacak? Koy gelsin. Bu iyi gelsin hazırlandı. Bak, bak, bak buna bak. Bir yana sen de. Bir yana Diyani. Geldi. Sen canın için gel. Gel, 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 gel buna bak, gel buna bak. Bu pulu kimlere harçlıyım? Çık oradan, çık! Bunu yürüme! Çık! Bunu yürüme! Ay sen! Ay sen! Ay sen! Ay sen! Ay sen! Oyna! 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 Kohum diye o! Oyna da bana lan! Bay! Bay bay! Nəzər düşəşi? Sənə halal be, haqqaysa bunun hamısını sən qalaqdırdın. Baya, baya, mənə də kreativli kəllə Şəmi deyərlər. Ay kişi, Şəmi deyərlər ki, oturub bütün bu planları mən cızmışam, hər şeyi həllələmişam, kes, kes, kes. Biz getdik. Sizə xoş qayətlər. Ay, Şəmi, sən qurban olun, gəl də par. Ailə məsələlərimizə biz qarışmırıq. Ey, baxsın.